Kanım bir tane yolluyor. Hürmetli kanımlar ve beyler, 26 Noyabr bütün Azerbaycan halkının, bütün Türk dünyasının faciali bir günüdür. 26 Fevral. Mehmet. Yüzlerle hiçbir günahı olmayan insanlar Ermeni ve Rus silahlı quldurları tarafından qətlə yetirildi. Bizim borcumuz, bizim vəzifəmiz ondan ibarətdir ki, bütün Azərbaycan xalqını səfərbər eləyərək, Türk dünyasını səfərbər eləyərək, xalqımıza qarşı, bizim analarımıza, bacılarımıza, övladlarımıza qarşı edilmiş bu amansızlığın hisasını alaq, Xocalını, torpaqlarımızı qaytaraq, Azərbaycanı demokratik, firavan bir dövlətə çevirək. Nə qədər ki, biz qeyd etdiyim bu işləri görməmişik, Xocalıların qanı yerdə qalıb. Bu qan yerdə qalmamalıdır və bu qanın yerdə qalmamasının təmin olunmasını biz gələcək nəsillərə saxlamamalıyıq. Özümüz bu məsələləri həll etməliyik və bir daha şəhidlərimizə, Xocalı qurbanlarına Allahdan rəhmət diləyirik. Xalqımıza dəyanət diləyirik ki, Xocalıların qanını yerdə qoymasın. Qarabağ uğrunda, Azərbaycanın müstəqilliyi uğrunda, Azərbaycanın azadlığı uğrunda şəhid olan heç kəsin yeri, qanı yerdə qalmayacaq. Tanrı şəhidlərimizin ruhunu şad eləsin. Həmçinin xalqımızın, vətəndaşımızın təhlükəsizliyini qorumaq, təmin eləmək Xocalı qurbanlarının xatirəsinin yad edilməsinin ən yüksək forması olardı, ən yüksək dəyərləndirilməsi olardı. Tanrı Azərbaycanımızı qorusun, Tanrı xalqımızı qorusun və Tanrı şəhidlərimizin ruhunu şad eləsin. Amin. Burada burası çıxışdır, beylər. Çıxış qoyuram, beylər. Çıxış edir. Bir yer var da, bu böyle olur.